Xoş gördük dəyərli dostlar. Bir dənə ev çıxarmışam satışa siz üçün. Az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün. Al ver, ara kirayə. Əla bir variantdır. Həyətinə maşın girən iki otaqlı həyət evimizi çəkib təqdim edirəm. Orta təmirlidir. Büdcəsi az olan ailələr üçün münasibdir. 3 daş kürsüdədir. Deməli, sanitar qovşağı həyətdədir. Bir dənə çək oranı. Evimizin deməli, yerləşmə yeri haradır? Yerləşmə yeri Xırdalan şəhəri Alt yaşayış kompleksindən aşağı küçədədir. Marşruta yaxındır, məktəbə yaxındır. Burada dükanlar arasındadır. Hər bir iaşə xidmətinə yaxın olan bir ərazidir. Gəl, qardaş, gəl. Keç buradan bax, bu sol tərəfdə yataq otağıdır. Münasib evdir. Yəni alıb bunu kiraya verməyə daha münasib bir variantdır. Yaşamaq da olar, rahatlıqla. Yenə deyirəm, az təminatlı ailələr üçün doğrudan da münasib bir qiymətdir. Son qiyməti nədir? Bax buradan deyirəm. Son qiyməti 40 min manat. 40 min manata iki otaqlı həyətinə maşın girən Xırdalan şəhərində. Çək mətbəxini də çək. Mətbəx mebeli qalacaq burada. Əşyaları ancaq ev sahibi ilə danışıb burada yəni saxlamaq olar. Bu ev barədə kimin nə sualı varsa bizimlə əlaqə saxlayın, bizə zəng edin. Kanalımıza abunə olun, videonu bəyənin. Əlaqə nömrəmiz kanalda olacaq. Videonun aşağısında olacaq. Sağ olun.